Salam əziz şagirdlər və abituriyentlər. 5-ci sualımıza diqqət yetirək. Evimizdəki və nənəmgil sözlərində iltisaqlıq baxımından hansı tələb pozulmuşdur? Deməli, evimizdəki və nənəmgil sözlərində iltisaqlıq baxımından hansı tələb pozulub? Gəlin, bir sözləri kökəşlik ayıraq. Burada ev sözün köküdür. Evimiz qrammatik şəklikidir, mənsubiyyə şəklikisidir, dakidəki sifət düzəldir, leksikdir. Nənəmgil, nənə sözün köküdür. M, mənim nənəm, mənsubiyyət, qrammatik şəklikisi gəlib. Gil isə leksik şəklikidir, isim düzəldir. İndi baxaq görə, hansı tələb pozulmuşdur? Artıq tələb bizə aydındır, pozulan tələb. Gəlin, diqqətlə baxaq. Sözə eyni anda bir neçə şəklikinin qoşula bilməsi. Xeyr, bu bizim iltisaqlıq prinsipinə uyğundur. Bir sözə eyni anda bir neçə leksik, qrammatik şəklikini qoşula bilər. Köçə əvvəl leksik, sonra qrammatik şəklikinin artırılması. Bu bizim iltisaqlıq prinsipinin əsas tələbidir. Söz kökünə ilk olaraq leksik şəklikini qoşulmalıdır, sonra qrammatik şəklikini qoşulmalıdır. Aha, bunu biz yadda saxlayaq. Ahənc qanununun gözlənilməsi. Biz bilirik ki, bizim milli sözlərdə ahənc qanunu gözlənilir. Bəzi istisna milli sözlər çıxmaq şərti ilə. Mənə bu da ahənc qanununun tələbi də burada pozulmayıb. Gördüyünüz kimi ahənc qanunu pozulmayıb. Kökün dəyişməzliyi. Bəli, söz kökdən dəyişməyib. Bizim iltisaqlıq prinsipində belədir ki, milli sözlərdə söz kökdən dəyişmir. Məsələn, deyək ki, ərəb-fars sözlərində söz kökdən dəyişə bilir. Olur məsələn, nəzim, nizami, ancaq bizim milli sözlərdə bu iltisaqlıq prosesində, prinsipində belə bir şey yoxdur. Burada da belə bir şey gözlənilməyib. Deməli, bunlar hər biri səhvdir. Şəkilçinin kökdən sonra gəlməsi. Şəkilçinin kökdən sonra gəlməsi. Bu normaldır, bəli, şəkilçi kökdən sonra gələr. Bizim iltisaqlıq prinsipinə əsasdır, heç bir problem yoxdur. Deməli, şagirdlər, köçə əvvəl leksik, sonra qrammatik şəklikin artırılması prinsipi, tələbi burada pozulub. Əvvəla leksik yox, gördüyünüz kimi əvvəla qrammatik şəklikin artırılıb. Cavab B-dir.